nəsə narazılıq yaranıb yenə qızda. Deyir sosial şəbəkələrdə deyir qohum əqrəbələr bu hamısını salmışam bu qızların üstünə. Bu, sən öz qohum əqrəbələrini salmışsan deyir bu qızların üstünə şikayət edirlər səndən. Mikrofon götür. Hani mikrofon? Əgər düşünürsənsə heç bir qohumun yoxdur, onda deməli özün fake hesablardan yazırsan. Belə özü yazır ham ya. Hani mikrofon? Nə yazırlar kızım? Təqqir edirlər. Bəli, əlbəttə ki, özü çox təqqiramiz ifadələr. Sübut, sübut. Bəli. Sübut sonra istirəm. Mən cavab verdim qarşılıq olaraq. Təsadüfən silindi. Əgər bunu bir izləyici yazmış olsaydı, onu silməzdi heç vaxt. Mesaja cavab yazandan sonra silindi. Bircə dəqiqə, mən burada xalq düşməni deyiləm. Bilmirəm nə baş verir. Hər dəfə yeni bir söhbət tapırsız gəlib burada çıxış eləyirsiniz. Əsla ilə bir şey olmaz. Mümkün deyil, etik deyil. Mənim savadıma, özümü aparmağıma, nitqimə, ümumiyyət şəxsiyyətimə yaraşmaz elə bir hərəkət. Bəli, ola bilər ki, məni hardansa tanıyan insanlar görüblər onu, kameralara oynayırsan epizodunu deyirsiniz yəqin YouTube-da. Yəqin ki, mənim də tanışlarım var orada içərisində insanların. Onlar da nəsə yazmış ola bilər, amma təhqiramiz əsla ola bilməz. Çünki mən necəyəmsə ətrafım da elədir. Biz ətrafımızdakı insanların ortalaması yer. Ətrafımda elə ifadə işlədən insan ola bilməz. Nə yazırlar kızım? Mənə yazmışdılar ki, siz heç Lamiyyə xanım dırnağı da ola bilməzsiniz. Belə şeylər yazmışdılar. Siz haradan öyrəndiniz ki, onu bu yazdırır? Bu qız yazdırır, Lamiyyə yazdırır. Mən ona cavab yazdım qarşılıq olaraq. O sildi. Hə, sən cavab. Hanım, siz nə yazdınız? Xeyr, öz mesajını da sildi. Nəyi sildi? Nə idi o mesaj? Yox, xanım əslində burada fərqlidir, arxada fərqlidir. Məsələn, arxada daha səmiyyəm. Bəli, bəli. Bəli, əlbəttə. Burada daha efirə uyğunam, arxada daha səmiyyəm. Daha mən bunu efirə uyğun deməzdim, çünki belə mən sizinlə sağ olmuşam. Mən bunu efirə uyğun deməzdim. Niyə? Siz biz Çinarə xanımın arxada oturanda siz onda da dediniz ki, mən buradakı heç bir eksperti, nə də gələn yəni heç kimi tanımıram. İndi deyirsiniz ki, Lətafət xanımı tanıyırdım. Sadəcə unutmuşdum. Xanım, yenə Lətafət xanım. Yox, siz bayaq danışdınız, onu dedim də mən. Yəni, danışmağa başqa mövzunuz, çıxartmağa çalışırsınız. Yoxdur, yoxdur. Başa düşürsünüz, mən niyə mövzu çıxartmağa çalışım ki? Burada həmişə danışmağa çalışan sizsiniz, mən yox. Baxın, mən ümumiyyətlə qalmaqal sevən insan deyiləm. Mən insanlara faydalı olmağı və güldürməyi sevən insanam. Amma burada bundan başqa hamısı baş verir. Artıq həqiqətən ciddi mənada mənə də emosional pis təsir edir. Çünki mən insanam. Üzərimə oynamayın, xahiş edirəm. Buyur. Mən düşünürəm ki, bu mövzunu bağlasaq daha yaxşıdır həqiqətən də hər kəs bura üçün. Sən də işin ancaq bağlamaqdır elə. Yəni bu mövzunu bağlasaq daha yaxşıdır. Doğrudan axıracan, da heç yaxşı görsənmir yəni. Yəni sən deməsəydin biz bilməyəcəydik ki, söhbəti bağlayaq yoxsa. Yəni burada hər kəsin öz mövqeyi var doğrudan da. Hər kəsin özünün bir duruşu var, hər kəsin özünə məxsus bir tərzi var. Kimsə qınamaq olmaz. Yəni mən əgər nəyisə bəmirəm, o demək deyil ki, həqiqətən qıraqdan pis görsənir və qəbul olunmur yəni. Düşünürəm ki, bu mövzu bağlansa daha yaxşıdır. Hər kəs olurlar. Yəni bütün mövzular. İndi bağlayaq, söhbət onda getmir. İndi qızdır, deyir ki, mənim sözüm var, deyirəm ki, artıq sözümü. Sən niyə hər şeyi bağlayırsan? Heç güləcəyim yox. Keçən dəfə bir mövzu oldu, bağladın. Ondan sonra bir mövzu oldu. Bağlama olur. Yenə bağla. Qız anca bağlayır. Öz versiyasını. Sən bağlayacaqsan, bağlayaq. Sənin nə işin var? Sən bu qazanda pişən deyir, o xörəkdən deyilsən sən. Otur oturduğun yerdə, camaat da sənə nəyi bağlayacaqsan sən, nəyi bağlamaq istəyirsən? Mənə yox, mən elə bilirəm ki, mən də məsələn o xanıma qarşı dururam, amma elə deyil də, yəni doğru. Elə deyil, hə, kim elə deyir, mən qarışmıram məsələn. Valla, xalqın gözü tərəzidir. Gözü, əminə, sən nə deyirsən? Hörmətli İlgiz Əkbər də hər şeyin çox gözəl fərqindədir və o illər də aparıcıdır. Bəli, başa düşürəm, vallahi billahi, mən xanımların da aparıcı olmağını istəyirəm. Sağlam rəqabət çox gözəl şeydir. Heç kimə düşmən deyiləm, heç kimə rəqib deyiləm, yəni yaxşı mənada. Amma istəyirəm o xanım da, Xədicə xanım da, Ayda xanım da, Aysu xanım da tam səmimi, özlərinə uyğun bir proqramda aparıcı olsunlar, çünki layiqdirlər. Amma özümün də layiq olduğunu düşünürəm. Özümə qarşı niyə ədalətsizlik edim ki? Bəli, mən düşünürdüm bu mövzunu bağlamağı. Sadəcə olaraq, Lamiyyə bugün efirə çıxan kimi saxtasan, saxtakar dedilər mənə dedi. Mən sənə saxtakar deməmişəm, mən sənə demişəm, səmimiyyətdən kənar insansan. Səmimi hərəkətlər eləmirsən. Baxın, illər, giz müəllimi illərdir insanlara sevdirən, digər aparıcılardan fərqləndirən səmimiliyidir. Bu insan efirdə necədirsə, qıraqda da o cürdür.
İndi mən İlgis bəydə illərin təcrübəsi var. Mən düşünürəm ki, mən ortalarda hallandığı özündən danışıram. Yox, biz yavaş-yavaş biz alışırıq. Mən başa düşürəm, sən mənə qıraqda da efirdən kənar da o efirdən çıxdıqdan sonra da mənim əlimi sıxdın. Sən məndən də daha yaxşı aparıcısan. Sən məndən də üstə, yəni dedin, niyə demirsən? Demədim, dedim əgər mən seçiləcəmsə, sən məndən əvvəl seçiləcəksən dedin. Xeyr, mən nə dediyimi bilirəm. Dedim mən seçiləcəmsə siz də seçiləcəksiniz, çünki sizi də efirə yaratdım. Sən məndən də əvvəl seçilərsən. Xeyr, əvvəl ara seçəcəm olanı. Bir nəfəri seçməlidir Elgiz müəllim. Mən də düşünürəm ki, Elgiz müəllimin yanına səmimi bir xalq yaratmaq bilməmişəm mən. Elə bilirəm başqa proqramlarda. Üzrxahlığın da bildirdi mənə. Başqa bir mövzuda olmuşdu söhbətimiz. Üzrxahlığın bildirdi. Açmıyor. Mən bunu başa. Yəni açmısaq ya mənim üçün problem yoxdur amma. Yox, açmıram mövzunu. Sadəcə olaraq üzrxahlığın bildirdi. Sizin də əslində üzr istəməyiniz gərəkən mövzular var, baxın. Mən sənə əzizim, rəqibim deyilsən demişəm. Mən yenə də deyirəm. Yenə də deyirəm, sən də bu sözü deyirsən. Mən də sən də deyirsən ki, əminə sən mənim rəqibim deyilsən, düzdür? Bəli. Mən də deyirəm, sən də mənim rəqibim deyilsən və sən səmimi deyilsən. Sən kameralara oynayırsan. Hər kəsin bir baxışı var, bu sizə gələ bilədi. Yenə deyirəm, insanları tanımamaq ayıb deyil. Amma çıxaram, dürüst şəkildə deyərəm ki, mən səni tanımıram. Və mən aynı onunla buradayam. Bu olar sənin səmimiyyətin. Amma sən başqasına söz alıb gəlib burada deyirsənsə, sən səmimi deyilsən. Ayın onu buradayam, 15-i isə mənə deyirsiniz ki, sən özün kim deyirsiniz? Nə yaxdınız, nə yaxdınız? İbişim, üzr istəyirəm, İbişim, Rövşən bəy.